Salam əziz, dəyərli izləyicilər, hər vaxtınız xeyir. Bugün Şuşaya aparan zəfər yolu ilə sizi Qarabağın incisinə doğru aparırıq. Yol boyu irəliləyərkən Sabla istiqamətini göstərən lövhə və bərpa olunan yollar bizi qarşılayır. Səfərimizin hər anı təbiətin və quruculuğun sintezini nümayiş etdirir. Şuşanın əzəmətli dağları və qayalıqları görünməyə başlayır. Sıldırım dağların ətəyində böyük qürurla ucalan Şuşa yazısı və zirvədəki teleradio qülləsi şəhərin tarixi və müasir çəkisini gözlər önünə sərir. Sərgəli döşənmiş asfalt yol işıqlandırma dirəkləri və Azərbaycan bayrağının dalğalandığı monitorlar yolçuluğumuza xüsusi bir ruh qatır. Yaşıllıqlar içindən keçən bu dolanbac yollar insanı valeh edir. Şəhərin girişinə yaxınlaşdıqca Şuşa memarlığına xas daş tikililər, qədim üslubda inşa edilmiş binalar və ətrafdakı sıx meşəliklər bizi salamlayır. Şuşa həm tarixi ruhunu saxlayır, həm də yenidən dirçəlir. Şəhər darvazalarına yaxınlaşdıqca yol kənarındakı daş istina divarları və yeni quraşdırılmış müasir fənərlər diqqəti çəkir. Bu infrastruktur elementləri həm təhlükəsizliyi təmin edir, həm də gələcək abadlığın təməlini qoyur. Qarşıda görünən hündürlük və açıq səma bizi Qarabağın zirvəsinə doğru aparır. Şəhərin girişindəki qədim tikililərin qalıqları ilə müasir kranların eyni kadrda görünməsi dirçəlişin canlı təsviridir. Tarixi binaların konservasiyası ilə yanaşı, yeni əzəmətli strukturların inşası paralel şəkildə davam etdirilir. Hər addımda Şuşanın yenidən doğulduğunu hiss etmək mümkündür. Bu iri həcmli modern memarlıq üslubunda inşa edilmiş bina Şuşanın mühüm sosial obyektlərindən biri olacaq. Binanın üzərindəki sağlamlıq mərkəzi yazısı şəhərin sakinlərinin və qonaqların gələcək rahatlığı üçün atılan addımların miqyasını nümayiş etdirir. Tikinti sahələrindəki kranların sayı quruculuq işlərinin sürətindən xəbər verir. Yol boyu düzülmüş iri həcmli monitorlarda Şuşanın mədəniyyət abidələrinin bərpa layihələri təqdim olunur. Bu, keçmişlə gələcəyin vəhdətini simvolizə edir. Mərkəzi kəsişmədəki yeni işıqfor kompleksi və nəqliyyat nişanları Şuşanın aktiv şəhər həyatına qayıtdığını təsdiqləyir. Şəhərin girişində diqqəti ilk çəkən fantastik memarlıq nümunəsi yeni modern üslubda inşa edilən Şuşa məscidinin karkasıdır. 2 minarəsi və 8 güşəli şəbəkəni xatırladan şəffaf günbəz karkası ilə bu məscid həm Şuşanın 8 noyabr zəfər gününü, həm də gələcəyə baxışını simvolizə edir. Eyni zamanda şəhərin daxili yolları genişləndirilir, kənarlarda yeni park zonaları və piyada səkləri salınır, yaşıllıq işləri aparılır. Şəhər daxilindəki istirahət parklarında aparılan abadlıq işləri yekunlaşmaq üzrədir. Şuşanın qədim məhəllələrinə doğru irəlilədikcə mənzərə dəyişir. Daş divarlar, tarixi yaşayış binaları və onların arxasında ucalan meşəlik dağlar şəhərin əzəlixan ruhunu qoruyub saxlayır. Köhnə və yeni memarlıq burada bir-birini tamamlayır. Mərkəzi küçələrə çıxdıqca yeni tikilən yaşayış kompleksləri və bərpa olunan obyektlər qarşılayır. Sərgəli səkilər, yol nişanları və daş örtüklü müasir binalar Şuşaya tamamilə yeni, rahat və səliqəli bir şəhər çaları qazandırır. Bir tərəfdə karkas strukturlar yüksələrkən, digər tərəfdə geniş qazonlar, piyada yolları və müasir işıqlandırma dirəkləri şəhərin artıq tam yaşayışa hazırlandığını göstərir. Yeni salınmış qazonlar, səliqəli pilləkənlər və işıqlandırma sistemləri Şuşanı qısa zamanda dünyanın ən gözəl turizm mərkəzlərindən birinə çevriləcəyini göstərir. Şuşanın yeni salınmış yaşayış komplekslərinin daxili həyətlərində uşaqlar üçün yaradılan şərait xüsusi diqqət çəkir. Müasir oyun atraksiyonları, təhlükəsiz örtüklər və ətrafdakı səliqəli yaşıllıqlar bura köçən ailələrin rahatlığı üçün ən kiçik detalına qədər düşünülüb.
Həyətlərdə həm açıq havada idman qurğuları yerləşdirilib, həm də geniş gəzinti zolaqları salınıb. Binaların memarlıq üslubu Şuşanın ənənəvi daş binalarının görkəmini qoruyub saxlayır. Eyvanlardan asılan 3 rəngli bayrağımız isə bu məhəllələrə xüsusi bir ruh və qürur qatır. Ən sevindirici məqam isə bu həyətlərdə uşaqların şən səsinin ucalmasıdır. Velosiped sürən, idman alətləri ilə əylənən uşaqlar Şuşanın doğma sakinlərinin artıq öz evlərinə qayıtdığını və şəhərdə həyatın tam gücü ilə bərpa olunduğunu nümayiş etdirir. Şuşanın füsunkar təbiəti ilə binaların daş örtüyü mükəmməl vəhdət təşkil edir. Həyətyanı sahələrdə salınan dekorativ kolluqlar, gülçiçək və küçə işıqlandırması axşam saatlarında da buraların təhlükəsiz və mənzərəli olmasını təmin edir. Binaların eyvanlarında dalğalanan Azərbaycan bayrağı Şuşada dirçələn yeni həyatın simvoludur. Qədim tarixin üzərində ucalan bu müasir məhəllələr Şuşanı təkcə mədəniyyət paytaxtı deyil, həm də rahat, müasir və canlı bir yaşayış məskəni kimi gələcəyə addımladığını göstərir. Şuşanın sürətlə genişlənən yaşayış zonasında yeni məhəllənin tikintisi bütün tempi ilə davam edir. Göründüyü kimi tikilməkdə olan binalar 4 mərtəbəli olub, Şuşanın özünə məxsus milli memarlıq üslubuna, dağlı pəncərə konstruksiyasına və kərpic daş örtüyünə tam uyğun layihələndirilib. Tikinti sahəsi boyunca çəkilmiş xüsusi qoruyucu çəpərlərin üzərində layihənin başa çatdıqdan sonraki görüntüləri və eskizləri əks olunub. Ərazidə ağır texnikaların, kranların fəal işləməsi və binaların karkas işlərinin artıq yekunlaşma mərhələsinə keçməsi tikintinin yüksək keyfiyyətlə və plana uyğun aparıldığını göstərir. Yeni tikilən bu binalar şəhərin relyefinə uyğun olaraq dağ ətəyində yerləşir. Binaların pəncərə çərçivələri, fasad bəzəkləri və dam örtükləri tamamlandıqca ətrafdakı yaşıl mənzərə ilə necə harmoniya təşkil edəcəyi aydın görünür. Xüsusi təhlükəsizlik qaydalarına riayət edən tikinti heyəti fasad və suval işlərini aparır. Binaların qarşısında artıq abadlaşdırılan asfalt yollar, yeni səkilər, səliqəli yaşıllıq zolaqları və müasir işıqlandırma sistemləri yeni məhəllənin infrastrukturunun da paralel şəkildə qurulduğunu nümayiş etdirir. Yeni salınan məhəllə tamamlandıqda artıq istifadəyə verilmiş qonşu binalar kimi səliqəli həyətlərə, yaşıllıqlara və müasir yaşayış standartlarına sahib olacaq. Şuşa addım-addım böyüyür, modernləşir və daha çox sakini öz doğma qucağında qarşılamağa hazırlaşır. Şuşada inşa olunan yaşayış binaları əsasən 3 və 4 mərtəbəli layihələndirilir. Şəhərin tarixi simasını, mənzərəsini və relyefini qorumaq üçün hündür mərtəbəli binaların tikintisinə icazə verilmir. Binaların xarici görünüşündə Şuşanın ənənəvi daş örtüyü, tağ pəncərələr və milli memarlıq elementləri tətbiq olunur. Birinci yaşayış kompleksi 23 binadan və ümumilikdə 450 mənzildən ibarətdir, artıq sakinlərin istifadəsinə verilib. D4 massivi 12 çox mənzilli binadan ibarətdir. Burada 212 mənzil yerləşir, 2, 3, 4 və 5 otaqlı. D3 massivi 10 çox mənzilli binanın tikintisi aparılır. İkinci mərhələdə daha 7 binanın tikilməsi planlaşdırılır. Dördüncü yaşayış kompleksi 6,2 hektar ərazidə 16 binadan ibarət olacaq və burada 274 mənzil nəzərdə tutulub. D5 massivi ikinci mərhələ üzrə 8 ədəd 4 mərtəbəli yaşayış binası layihələndirilib.
Şuşanın yenilenen simasını, sürətlə ucalan yeni məhəllələrini və dirçələn həyatını birlikdə izlədik. Qarabağdan və Şərqi Zəngəzurdan ən son görüntüləri, tikinti gedişatını və dəqiq məlumatları birinci əldən öyrənmək üçün videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Növbəti kadrlarımızda Şuşadan daha fərqli, rəngarəng və təkrar olunmaz görüntülər sizi gözləyir. Anonsu qaçırmamaq üçün bildirişləri açıq saxlayın. Hələlik növbəti videolarda görüşənədək özünüzə yaxşı baxın.